Azərbaycan ordusu daha bir şəhid verib. APTV-nin Müdafiə Nazirliyinin saytına istinadən verdiyi məlumata görə, erməni silahlı bölmələrinin atəşkəs rejimini pozması nəticəsində xidməti vəzifələrini yerinə yetirən silahlı qüvvələrimizin hərbi qulluqçusu Gizir Əlizadə Şahmurad Hilaloğlu şəhid olub. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidin yaxınlarına və əzizlərinə dərin hüzünlə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin.